Yağışlıdır. İndi kəsib, amma yəni soyuq deyil, yaxşıdır. İndi gedirəm pişik üçün qum almağa. Yoldaşım dedi mən aparım, dedim yox. Özüm addım ata-ata yeriyəcəm. Demək qızlar, bugün işim çoxdur. Getdim, gəldim. Qum aldım, gəldim. Pijamalarımı geyindim. İndi qəşəng buraları tostaran üçün yumuşam. Qəşəng buraları tostaranlıyım. Silim, pəncərəni də açmışam ki, otağın havası dəyişilsin. Demək qızlarım, başlamışam hazırlıqlara. Axşam mamamla qardaşım gələcəklər. Qardaşım stalisini xoşlayırdı yəni. Stalisini hazırlamışam. Bir dənə mayonezi qalıbdı. Burada da toyuq çıxartmışam ki, ləvəng eləyəcəm. Biraz da düyü süzəcəm. Belə. Burada da qablarım var. Yuyulası qablarımı yuyum. Bir də özüm salat az elədim. Çünki başqa salat da eləyəcəm. Çondur salatı eləmək istəyirəm. Bir də vinegret eləmək istəyirəm. Görüm indi alınsa eləyəcəm. Demək qızlarım, iftardan sonra Almarketə getdik yoldaşımla. Nə aldım Almarketdən? Belə bir şey aldım. 2 manat neçə qəpik idi səhv eləmirəmsə. Tualeta gəlib istifadə eləmək üçün belə bir qozlu bir qutu. Kartof əslində çox kötü dəfə idi. Kartoflar yaxşı deyildi. 5-6 dənə götürdüm. 79 qəpik idi. Sonra çapdan götürdüm özümə. Xoşuma gəlir. Pişiklərim üçün belə yeməklər götürdüm. Sonra kola çox vacib deyil. Sonra belə, belə. Sonra belə. Belə ağzına şəkildə olur. Belə. Sonra belə. Sonra Lobita firmasının kesilmələri. Sonra belə. Sonra belə bir yağ götürürəm. Kərə yağı. Bitki tərkibli kərə yağı. Sonra Lobitanın belə kesilməsini götürdüm. Sonra belə bir Lobita götürdüm. Sonra böyle bir ketçap götürdüm. Acılı götürdüm. Sonra böyle bir sosiske götürdüm. Qatmanı neçə qəpik oldu. Qatıq götürdüm. Toyuq götürdüm. Xiyar alacaqdım. Yəni istədiyim çox şey yox idi da. Bunların hamısı 40 neçə manat. Bir dənə də səmən götürdüm. Yəni istədiyim çox şey yox idi. Almarketdə göyərti olmur, xiyar yox idi məsələn. Oxşum, belə. Oturun da, oturun yeməyə. Böyük eləmişəm, indi onu sizlərlə bölüşəcəm. İlk öncə belə bir qut almışam. Bu 1000 manatlıqdır. İnşallah fikrimdə bir şey var. Ona görə almışam. Sonra ədviyyat qabı götürmüşəm belə. Bu yaxşıdır. Yəni 1 litrdən çox tutur kəsilsə bilmirəmsə. Bundan 4 dənə götürmüşəm. Lobya da makarondur. Un falan tutmadım. Bunlar daha rahat bunlar. Sonra belə Novruz bayramının simvolu olan var. Sizcə onsuz belə götürdüm. Belə. Üzərik qabı istəyirdim. Buradakı üzərik qabı olmadığına görə belə bir qab götürdüm. Bu da yaxşıdır, nazik eləsi üzəriyim aldı. Sonra belə bir skot götürdüm. 200'lü skotlu. Sonra belə heykəllər götürdüm. Belə heykəllər götürdüm. Bunları kutum var, kutuya yığmaq üçün belə bir şey. Sonra belə bir şey götürdüm. Bu internetdə 10 manatdır. Mən bunu manatlıqdan 4 manata aldım. Zaten bunu gündə istifadə eləmirik. Bayramda istifadə edirik. Bunu Ramazan üçün aldım. Belə bir şeydir. Qara rəngdədir. Tam qara da deyil, tünd göyə bənzəyir. Belə runnerdır. Belə. Uzundur. İndi şəklini bölüşərəm sizlə. Belə. Belə uzun bir şeydir. Üzərində belə Ramazan Kərim. Belə bir şeydir. Çox qəşəngdir. Bir də belə xurma aldım Ramazan sırasında iftarda ortalığa qoymaq üçün. Neçə dənə götürmüşəm? 4 dənə götürmüşəm. 4 dənə götürmüşəm. İkisini də TikToka qoyacağam. Bir də belə bir şey götürmüşəm. Belə Novruz süfrəsidir. Bunun da şəklini bölüşərəm sizlə. Çünki belə göstərə bilməyəcəm. Bir üstündə paxlava falan, kompot falan var belə.